Bismillahirrahmanirrahim. Bəhsimiz mübarək Ramazan ayında günahlardan çəkinmək barəsində idi. Bugün günahlardan çəkinməkdən ötürü Əhl-i Beyt imamlarımızın yeni bir göstərişini özümüzü daim onların, Əhl-i Beyt imamların və Peyğəmbərin gözünün qabağında olduğumuzu hiss etmək barəsində sizə danışacağam. İnsanı günahdan çəkindirən amillərdən, səbəblərdən biri daim özünü Allahdan əlavə Peyğəmbərin, Əli əleyhissalamın, xanım Fatimə-i Zəhranın, Əhl-i Beyt imamlarımızın, İmam Zaman əleyhissalamın, Allahın salamı olsun onlara, nəzarətində, gözünün qabağında olduğunu düşünməkdir. Bəli, bu Quran məntiqidir. Allah təala Quran-ı Kərimdə bizə xəbər verir. Tövbə surəsinin 105-ci ayəsində Allah təala belə buyurur və de, istədiyinizi edin ki, tezliklə əməliniz Allah, onun peyğəmbəri və möminlər görəcəklər. Sizin əməllərinizi Allah görür, Allahdan əlavə peyğəmbər və möminlər görür. Bu ayənin izahında buyururlar ki, onun peyğəmbər görür əməllərimizi, hətta dünyasını dəyişəndən sonra da. Hətta peyğəmbərin əhli beyti ki var, möminlərdən məqsəd, onlar da əməllərimizi görür. Hər gün, yaxud da həftədə bir dəfə ya iki dəfə yaxşı və pis əməllərimizi onlara göstərirlər. Hədislərə əsasən. Onlar bizim yaxşı əməllərimizi görəndə xoşhal olurlar, pis əməllərimizi görəndə narahat olurlar və biz üçün Allahdan bağışlanmaq diləyirlər. Gərək xəcalət çəkək, Peyğəmbər bizim gizlində olan əməlimizdən xəbərdar olsun. Əgər bir adama desələr, pis iş görən vaxtı, Həzrət Əli sənə baxır, neyini yər? Bir xanıma desələr, xanım Fatimə-i Zəhra səni görür, salamun əleyha, neyini yər? Çox ağırdır. Bir anda xəbər versinlər bizə ki, sən bu günahı eləyə-eləyə, kənardan sənə Peyğəmbər baxır, sevdiyin, görüşünə tələsdiyin, namazda salam verdiyin və onun şəfaətinə göz dikdiyin bir şəxs sənə baxır. Həzrət Əli, İmam Hüseyn Kərbəla şahı sənə baxır, mənə baxır, xəcalət çəkərik, həya eləyərik. Bax, bu nəzarətdə özünü bilmək insanın günahdan çəkinməyinə səbəb olur. Bəzən alimlər misal vururlar, bir zavodda, bir işçilərə əgər desələr ki, hər həftədə iki dəfə sizin etdiyiniz əməllər, gördüyünüz işlər yuxarılara verilir və onu yuxarıların o sizin əməllərinizə uyğun sizin haqqınıza tədbir görəcəklər. Onda nə edir? İşçi daha da yaxşı işləyər, işini möhkəm tutar ki, mən hər həftə bu işimi yuxarılara çatdırırlar. Müdür bilir, yuxarılar görür. Ona görə də biz daim Əhl-i Beyt imamlarımızın nəzarətində olduğumuzu bilməli və onların nəzarətində olduğumuzla günahdan çəkinməyi bacarmalı, xəcalət çəkməliyik.